Salam. Paşinyan Erməni əskəriyyəsinin 32-ci il dövründə Azərbaycanə hücum etməməy haqqında paktın imzalanmasının çox vacib olduğunu vurğulayıb. Xub olsun. İlk başdan elə də təzə fikir olmasa da bu günün reallığında çox qəribə səslənir. İndi bu qəribə mənzərəni və mənzərədən də qəribə olan bu fikri anlamağa çalışaq. Əvvəla məğlub olmuş olsa belə hər hansı bir hərbi qüvvə qarşısında ölkənin ən ali adamının məğlub olmuş tərəfə hücum eləməməkdən danışmaq cəhdidir. Ancaq Nikol tavırlı zəyif siyasətçilərin işidir. Ola bilsin ki, Nikol bu yumşaqlıqla Avropadan dəstək, Rusiyadan dirsək bizdən isə ürəyi yumşaqlıq jesti gözləyir. Və ya onun fikri ilə əməli üst üstə düşmür, amma baxmada İctimai hava da belə məsələlərdə çox mühümdür axı. İkincisi, əgər hardasa hər hansı bir ordu varsa və bu ordu qələbə haqqında düşünmürsə, deməli bu ordu və onun stil verəni, yəni baş komandanı yox qədərdir. Yəni Paşinyanın hücum eləməməyə paxtda haqqında söylədiyi fikirlərin məkanı bəri başdan düzgün seçilməyib və ya bu fikir düzgün auditoriyaya qarşısında söylənilməyib. Üçüncüsü, Ərmənistanın düşdüyü vəziyyətdə belə bir təcisi Azərbaycanə yönəli söyləmə əlbəttə ki, anlaşılandır. Anlaşılan olmayan sülh sənədinin imzalanmasını mücərrəd bir zamana qoyub Azərbaycan ki, mədaliətli, güclü bir ölkəyə bir dəfəlik və davamlı sülh prosesinə qədəm qoymaq şansını buraxıb bu işlənmiş və zamanı bəlli olmayan paktın imzalanmasına nə ehtiyac var da axı? Bağ sizə və daha çoxdur da özümə verəcəyim cavab. Bu sualın içində gizlənib. Məsələ zamandadır. Ermənistan zaman vaxt qazanmaq istəyir. Başlayan bu gün güclü Azərbaycan ordusu ilə vurışmağa qadir olmadığını çox gözamalıb. Onun ordu quruculuğuna bu günlər milyardlarla dollar pul xərclədiyini dilinə gətirməsi və arxasınca da Azərbaycanla hücum etməməyə haqqında pax imzalamaq istəyi Nə qədər məntiq baxımından bir-birinə uyğun və davamlı fikirlərdir sizcə? Əlbəttə ki, bu iki tezis bir-birini inkar edir. Əgər sən kimə isə hücum etmək istəmirsənsə, onda nədən ordu quruculuğuna milyardlarla tonlar pul xərcləyirsən? Əgər sən milyardlarla dollar pul xərcləyirsənsə, deməli ordu ilə bağlı müəyyən bir planın məqsədin var. Sən bu gün bu məqsədin icra olacağına inanmırsan və sabahə qədər Bu gün səndən güclü olan və məqsədini özü olan qarşı tərəfdən aman və zaman istəyirsən, biz sənə bu amanı he vermərik. Zamanı udasan və güclənəsən, hal bu ki, zaman zaman içində, aman aman içində orada bir dəvə gördüm batmış saman içində. Bu folklor təkərləməni bizim babalarımız yazıb və aman zaman vətənimizin qorunması naminə biz bu həqiqəti təkrarlama şəklində zikr etməyi bilirik. Hamam hamam içində, xalbir saman içində orada bir dəvə gördüm. O da nəsə. Halbuki